Pərvin və İlhamə ali məktəblərə keçirilən birinci imtahanda yığdıqları bal ilə qani olmadılar. Söz vermişdilər ki, hədəf maksimum 700 baldır. Məqsədlərinə çatdılar, ikinci dəfə də imtahana qatıldılar və istəklərini tam yerinə yetirdilər. Pərvin Əhmədova və İlhamə Hüseynova. Onlar ikinci və üçüncü ixtisas qruplarına keçirilən qəbul imtahanında iştirak edən 32912 abituriyentdən fərqlənməyi bacardılar. Bütün sualları düzgün cavablandıran İlhamə və Pərvin üçüncü qrup üzrə maksimum nəticə göstərərək 700 bal topladılar. Suraxanı rayonu 278 saylı məktəbin məzunu Pərvin Əhmədova bildirir ki, birinci imtahanında kodlaşdırma zamanı səhvə yol verdiyinə görə 657 bal toplayıb. Yüksək nəticə göstərsə də Pərvin mübarizəni dayandırmayıb. 700 bal toplamağı hədəf götürüb. Birinci sinifdən ta ki 11-ci sinifə qədər əlaçı kimi də bütün dərslərimdən 5 qiymətini almışam. Müəllimlərim çox kömək olublar. Yalnız onu deyə bilərəm ki, birinci sinifdən oxumaq bütün işimiz gücümüz ancaq kitab olmuşdu da. Kitablarla bu nəticəyə nail olmaq olar. Nəsimi rayon 111 saylı orta məktəbin məzunu İlhamə Hüseynova isə ilk imtahandan 685 bal yığıbmış. Amma nəticə onu qane etməyib və ikinci imtahanda iştirak edərək arzusunu gerçəkləşdirib. Belə əminliyim var idi, amma yenə də yəni son anda qorxu var idi ki, yəni o böyük bir baldır. Yəni birdən hamıya deyərəm 700, sonra nəsə kodlaşdırmada falan səhv olar. Ona görə yəni hamıya tam deməmişdim. Belə də ki, dünəndə yəni cavablar çıxanda tam fakt gördüm. Xatırladaq ki, aprelin 30-u və mayın 7-sində keçirilən birinci imtahanda ümumilikdə 10 nəfər 700 bal toplamışdı. Kərəm Ələsgərov, Vicay Cahangirli, Elvin Dəmirli, ATV Xəbər.